Rəqslərimiz. Dilican. Dilican qədim xalq rəqslərimizdən biridir. Daha çox Qərbi Azərbaycan bölgəsində məşhur olan Dilican oyun havası sayılır. Dilican, Qərbi Azərbaycanın Göyçə mahalında, Göyçə gölünün şimalında yerləşən qədim Azərbaycan ərazisidir. Sənətşünaslıq üzrə fəlsəfə doktoru Rauf Bəhmənli və digərlərinin araşdırmalarına əsasən, rəqsin adı da elə bu qədim ərazimizin şərəfinə Dilican adlandırılıb. Musiqisini ilk dəfə bəstəkar Müslüm Maqomayevin nota aldığı Dilican 1972-ci ildə Azərbaycan el musiqisi məcmuəsinə daxil edilib. Dilican rəqsi Şüştər məqamında səslənir. Təqdim etdiyimiz rəqsin orijinal quruluşu xoreoqraf Ceyhun Qubadova aiddir. Müasir quruluşda təqdim olunan Dilicanın musiqisi Tarzən Rövşən Qurbanovun rəhbərliyi ilə instrumental ansambl tərəfindən lentə alınıb.